8 min illik tarixi olan Qazax rayonu vaxtilə Oymaq, Sultanlıq, sonralar isə Qəza mərkəzi olmuşdur. Qazax rayonunda yerləşən Damcılı, Baba Dərviş mağaralarından Yapon tarixçilərinin apardığı tədqiqatlar sübut edir ki, Qazaxda 8 min il əvvəl insan məskənləri mövcud olub. 1930-cu ildə rayon statusu almış Qazax Respublikanın qərb hissəsində Kiçik Qafqaz dağ silsələrinin yamaclarından başlayaraq Kür çayının sağ sahili boyunca uzanan Gəncə Qazax düzənliyinin şərq hissəsində yerləşir. Qazax rayonu şimal-qərbdən Gürcüstan Respublikası ilə cənub-qərbdən Ermənistanla sərhəddir. Ulu Öndər Heydər Əliyev 3 dəfə, möhtərəm prezidentimiz İlham Əliyev cənabları isə 8 dəfə Qazax rayonuna səfər etmişdir. Ulu Öndər Heydər Əliyev Qazaxa səfəri zamanı demişdir: "Siz, əziz Qazaxlılar, burada həm öz torpağınızı, həm də Azərbaycanı qoruyursunuz. Siz bütün Azərbaycan xalqının dayağısınız. Əhalinin ümumi sayının 49,2%-i kişilər, 50,8% isə qadınlardır. Əhalinin 99,6%-ni isə Azərbaycanlılar, 0,14%-ni isə digər millətlərin nümayəndələri təşkil edir. Qazax rayonu kənd təsərrüfatı rayonudur. İqtisadiyyatda heyvandarlıq, taxılçılıq, üzümçülük və meyvəçilik mühüm yer tutur. Rayonda Heydər Əliyev Mərkəzi, Şahmat Məktəbi, Qazax Dövlət Rəsim Qaleriyası, Səməd Vurğun Poeziyevi, Azərbaycan Yazıçılar Birliyinin Qazax Zona Filialı, Qazax Dövlət Dram Teatrı, AVEY, Dövlət Tarix Mədəniyyət Qoruğu, 3 muzey, 1 ev muzeyi, 2 uşaq muzeyi məktəbi, 21 mədəniyyət evi, 43 kitabxana və 24 klub vardır. Qazaxda 112 daşınmaz tarix və mədəniyyət abidələri vardır. Rayonda gənclər mərkəzi, Qazax Olimpiya İdman kompleksi, şəhər stadionu, 2 üzgüçülük hovuzu, 5 aerobika trenajor zalı və 2 atıcılıq tiri vardır. Bakı Ələt Qazax Gürcüstan Respublikası ilə dövlət sərhəddi beynəlxalq avtomobil yolu keçir. Rayon daxili yolların uzunluğu 151 kilometrdir. Rayonda 4 siyasi partiya, 4 məscid, 1 ziyarətgah, 4 İslam yönümlü dini icma, 14 qeyri-hökumət təşkilatı fəaliyyət göstərir. Salam, dəyərli və sevimli tamaşaçılar. Xoş gördük. Dünya televiziyasının izləyiciləri və bütün Azərbaycan xalqı. Qeylərin ədalət prinsipi olan kainatda hər kəsin öz dünyası var. İnanırıq ki, Dünya televiziyasının yolumuz verilişi də sizlərin könül dünyanızın marağına səbəb olan verilişlərdəndir. Bəli, hər həftədə olduğu kimi bu həftədə yolumuz verilişi vasitəsilə doğma məkanlarımızda yolumuzda səfərdəyik. Bu dəfə biz Azərbaycanın qərb hissəsində yerləşən sazlı, sözlü, şairləri ilə tanınan doğma güşəmizdən biri olan Qazax elindəyik. Bəli, Qazax elindəyik. Odur ki, ekranlara daha yaxın əyləşin və bizlərlə birgə gözəl Qazax elimizi səyahət edin. Doğma Qazax mahalını yaxından tanıyaq. Dilaş telli sazım Şirvan əlində, Dilaş telli sazım Şirvan əlində. Gəl gedək Qazağa bir salam verək, Dur gedək Qazağa bir salam verək. Vagin nə bir yerdə cıdır düzündə. Çox keçmişəm bu dağlardan, Durna gözlü bulaqlardan. Eşitmişəm uzaqlardan, sakit axan arazları, sınamışam dostu, yarı. El bilir ki, sən mənimsən, yurdum, yuvam, məskənimsən, anam, doğma, vətənimsən, ayrılarmı könülcandan, Azərbaycan, Azərbaycan. Min Qazaxda köhlən ata, yanlarına yata yata, At qan tərə bata bata, göy yaylaqlar belinə qal, Kəpəz dağda göy görə qal. Fəqət səndən gen düşəndə, ayrılıq məndən düşəndə, Saçlarıma dən düşəndə, boğar aylar illər məni, Qınamasın ellər məni. Mən bir uşaq, sən bir ana, odur ki bağlıyam sən. Hangi səmtə, hangi yana, hey uçsam da yuvam sənsən, elim, günüm, obam sənsən. Könlüm keçir Qarabağdan, gah bu dağdan, gah o dağdan. Axşam üstü qoy uzaqdan havalansın xanın səsi, Qarabağın şikəstəsi.
Nesil ustadık şire. Kim hoş gördü sizi. Necesiniz? Hoş geldiniz. Salam. Hoş geldik. Şahidler yurdunlar. Maşallah olsun. Deyirəm Dede Eleskar'ın 200 iliğinde Aşır Camoy'u burada görmen ne hoş bize. Bəli, izleyiciler, güzel Qazaq elimizde Aşır Camoy. İsteyerdik sizler de daha yakından tanış olun. Bir ürək sözleriniz, salamınız var mı bizim izleyicilerimizde? Hacala, ben sizi 3 Resulka merkezinde Azerbaycan'ın gayretle korunan qarp kapısında, Vidadi Vagif diyarında, Topalı Alışkın Sıkın Vətəndə, Böyük Səməd Turun elində görməkdə məmnunluq duyuram. Hoş gəlirsiniz, göz üstə yeriniz var. Onsuz da Səməd Turun bizə deyib, sən bizim illərin ruhuna bir bax, bizdən inciməmiş bir əziz qonaq. Qonaq hər zaman bizim bu millətin milli dəyarıdır, göz üstə yeri var. Hoş gəlirsiniz, bir daha sizi salamlayıram. Biz de sizi çok şad olduk ki gördük ve aziz izleyicilerimiz nəzərinizə çatdıraq ki bizim dədə aşığımız neçə vaxtı bizim yolumuzu gözləyir. Dəfələrlə verişlərimizə baxıb bizim necə deyirlər söz vermişik ama yerinə yetirə bilmirdik. Utana utana gəlmişik. Biz artık sizi çok gözlədik. Elə bil öz evinizdəsiniz, çok sərbəst olun. Çok hoş gəlirsiniz. Deyirəm Aşıcam oy, sizin o güləriniz var, elə o gülüşünüz, üzündə nur, vallahi bilə adam belə, laf belə qanad açıb uçmaq istəyir. Çok sağ olun, Allah canınızı sağ olun. Gözəl bir məkanda görür, necə deyərlər, Dədə Şəmşirlə, Dədə Ələsgərin görürsünüz. Bunlar bizim sənət duhalarımızdır, aşılığın peyğəmbəri Dədə Ələsgər. Çox xoş gündür ki, bu il hələli onlayn şəkildə Dədə Ələsgərin bu yaxınlardan biz 200 illik Naxçıvan şəhərinə başlandı. Mən özüm həm də artıq 23-cü ildir rayon aşılarının komandanıyam. Bəh, nə gözəl, nə gözəl. Gözəl günlər. Bəs nə vaxt fikirib? Bu bir neçə il bundan qabaq var idi burada, sonra bizim bu yeni rəhbərçilik bərpa elədi çox gözəl şəkildə. Maşallah olsun, maşallah olsun. Elə şən bura Aşıq Ələsgərlə Dədə Şəmşiri şəxsən burada Qazaq rayonunda ilk dəfə bunları görmək bizə xoş oldu. Deyirəm mən Şirzad müəllim, Aşıq Dədə onsuz da bizi çox gözləyib, yormaq istəmirəm. Çünki bizim tamaşaçılarımız həsrətlə Qazaq elimizin gözəlliklərini görmək istəyir. Bəlkə yolumuza davam edək, gözəl Qazağımızla sizlər də tanış olun. Yolcu yolda gələk. Açılıb əllərimiz, sevərək könlümüzü sənə verdik, sənə biz sənə hey şükr eyləsin. Açılan dinlərimiz bizə rəhmət ərisin, acı müşküllərimiz amin. İlahi amin, sənə hey şükr eyləsin. Açılan dillərimiz bizə rəhmət ərisin, acı müşküllərimiz amin, amin. İlahi amin, amin. İlahi amin, İlahi amin. Thank you.
Bilirsiniz de hanımlar, bugün istehsalı artırmak lazımdır. Çünkü Qarabağ futbol komandası Avroliga'da oynayacak. Azərkeşlere çoxlu Qarabağ tumları çatdırmak lazımdır. Mehriban, biz de bu Qarabağ tumlarından götürək ki, evde Qarabağ tumlarının dadıyla Qarabağ futbol komandamızı seyir edin. Bu laf əla oldu. Qarabağ futbol komandasına Qarabağ günə baxan tumların dadıyla baxar. Çok sağ ol. Əla üçünə Jaime Romero. Romero Çılandik səhv edir. Jaime Romero. Zərbə və gol. Gördün Mehriban, nə qədər ki Qarabağ günə baxan tumları çox olsa, o qədər də Qarabağ futbol klubu gol vuracaq. Qarabağ qalib gəldi. Qarabağ torpaqlarımız işğaldan azad olundu. Qarabağ günə baxan tumları xoşanlar yaşadı. Qarabağ Aşıq, nə gözəl məkandı. Bəli, bir daha xoş gəlsin. Bu bizim Qazağın görkəmli kişiləridir, bizim qulularımızdır, ziyarətgahımızdır. Açıq havada muzey. Çox gözəl. Bura gözəl bir parkdır. Bəli. İstirahət gör, necə insanlar. Şirzad mənim, bir baxın da. Salam əleyküm. Salam. Görün, necə gözəl bir məkandı ki. Hər kəs burada dincəlir, istirahət edir. İsmail Şıxıldan başladıq. Bəli. Sağ qalışsınız. Azərbaycanın çox görkəmli ləngər yazısı. İsmail. Qeyrətli kişisi. Salam əleyküm. Salam əleyküm, salam. Salam əleyküm. Sağ olun, çox sağ olun. Sağ olun. Hər kim 100 il yaşamasa günah onun özündədir, Osman əmi. Osman Sarıvəli Moskvada oğlu Şəhriyar yaratdı, bir Şəhriyar məclisi yaratdı. Onun rəhbəri idi Rafiq müəllim. Allah təala ona da rəhmət eləsin. Amin Allah. Bu Osman Sarıvəliyə də rəhmət eləsin. Çox gözəl bir insandır. Bəli, xalq şairimiz Osman Sarıvəli. Çox gözəl bir məkanda. Ağacın gözəlliyini görürsüz də Şirzad müəllim. Qeyrədə. Salam əleyküm. Salam əleyküm. Sən çox gözəl ziyarlar. Salam, xoş gördük. Salam əleyküm. Necəsiz? Necəsiz? Rəhbər vəzifələrdə bu gün də pensiyoner babadır. Nə var, nə yox. Əsas odur ki, babadır. Siz bura istirahətə gəlmisiniz yoxsa? İstirahət. Can sağlıq sizə, uğurlar. Həmişə belə Qazağı, Qazağın gözəlliyini, Qazağın ziyarlarını belə tərənnüm eləyəsiniz, bəziyyətsiniz, deyəsiniz, təbrik eləyəsiniz. Allah sizə can sağlar. Şirzad müəllim, bilirsiniz mənim diqqətim nə cəlb elədi? Qocaman babamız, qocaman ağacın yanındadır yanıb. Evi söhbətləşir. Çox sağ olun. Siz bura neçə ildir gəlirsiniz? Bax bura. İndi ki, burada doğulmağını bilin, burada doğulmuşsunuz. Hə, bura gəlirəm, haradasa 74-cü ildə. Elə bunu Quranlardan bilirəm. Bu ağacın bizim Mehriban xanımı cəlb elədi. Elə bir ki, sanki Azərbaycandır, yarıya bölünmüş Azərbaycan. O tərəfdən də bizim operatorumuz çəksin. O tərəfə elə qolunu kəsiblər. Külə sindirmişdir. Siz o vaxt görmüşsünüzmü bu qolunu? Bəli, bəli. Bəli, bəli, görməmişəm. Böyük bir ağac idi. Biz də həyatdır, həyat getdikcə bütün canlılar kimi ağaclar da qocalır. Ağaclar da öz ömrünü başa vurur. İndi o bir qolu hələ yaxşı salamatdır. Bunun xeyli yaşı var. Aqsaqqal, inanıram o günə ki, bunun bəli. İkinci qolu da bitəcək. İnşallah, inşallah, inşallah. Yusif Səmədoğlu, xalq yazıcı. Bunun piyeslərində çox oynamışıq. Moskvada da qoymuşduq tamaşasını, orada da oynamışıq. İnsanlardakı ruha bax, gecə hamısı bir-birinə mehriban oturublar, hər yana baxırsan.
bağçadır, bağdır. Kardeşler yan bayan koyublar. Vagif Səmədoğlu, bak. Hale. Vagif Səmədoğlu'nun oynamışız tamaşalarında. Hale. Çoxlu, çoxlu. Vagif Səmədoğlu. Həm gözəl şairimiz, həm gözəl yazışımız, gözəl dramaturg. Tamam, ayrı təbiyyətdə o kişi. Bəli, bəli. Siz özünüz tez-tez gəlirsiniz bura. Salam əleyküm. Salam əleyküm. Həmişə istirahətdə. Ay, nə gözəl. Sulara baxın da. Sanki onlar da qonaq qəbul edir. Görürsünüz, qonaq qarşılayırlar. Mehriban xanım, elə bir ki, bir musiqi çalınır, inanın. Bəhtəbçi ana layiləsinə bərabərdir. Maşallah, maşallah. Bütün adamın nəsəblərini, sinirlərini normaya qoyur. Gələndə, Mehriban xanım, mənə bir, deməli, bizim aşığa salam verdilər. Salam verdilər. Qayıt dedi ki, salam olsun sənin camalına. Hə. O qədər o söz mənə cəlb elədi ki, gör nə gözəlsiz, salam olsun. Mən o sözü eşitməmişdim. Maşallah olsun, aşıq bu özlü demiş, yox, burada belə deyirlər. Yox, sahilər deyib, ən çox aşıqlarımız. Eşk olsun aşıq, o da deyir, eşk camalın olsun. Ha, nə gözəl, nə gözəl, nə gözəl. Deyirəm Şirzad müəllim, adam istəmir buradan getmək bu məkandan. Necə də gözəllik var burada. İnsanı cəlb eləyir özünə bu məkan. Çünki burada nə qədər üstadlarımız, ziyalılarımız, görkəmli xadimlərimizin, necə deyərlər, büstləri var. Hər kəs bura gəlib, buranı ziyarət etmədən gedə bilməz, mən belə düşünürəm. Rus artilleriyasının top Allahı, General Ələqa Şıxlinski. Ələqa çıxınınız ki, el qeydinə qalan olub, bir çox vurub tutan onun yanında yalan olub, Fransanın kralından özünə ordin alan olub, hara qoşun çəkdi, bilin ola talan olub, öz topu ilə alıbdır nişana deyim. Bəh, bəh, yaşa. Yaşa, aşıq, yaşa. Bir, burada diqqətimi cəlb edən bir yerlər var ki, burada Şirzad müəllim, adlar yazılıb, amma onların dünyasını dəyişdiyi tarix, doğulduğu tarixlər yoxdur. Hə, biz xahiş edirik icra hakimiyyətindən, yəqin ki, əlavə eləyərlər. Yox, lazımdır, çünki cavanlarımız, uşaqlar böyüyür, bəli, bəli. Bilsinlər kim neçənci ildə anadan olur. Hərbi təyyarəçi Fərrux Ağa Qayıbov, bu 14-cü ildə Rusiya-Alman müharibəsində təyyarəçi olub, demək, onlarla Alman samolyotunu vurub və sonra bunu da vurublar. Hə, oxumuşuq. Ancaq Almanlar bunu bir özlərinin qəhrəmanı kimi dəfn eləyiblər. Bəli. Ki, Allah rəhmət eləsin. Belə bir cəsur. Cəsur igidi var, igid, bəli. Fərrux Ağa Qayıbov. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Görün Azərbaycanda nə qədər yiğidlərimiz. Ədalət Nəsibov. Saz sənətinin ustadı. Bəli, Ədalət Nəsibov. Dünya şöhrətli bir. O 40 ildir sənətkardır bir qərəm, bir barmağını 10 barmağa vermərəm. Ərzurum dağında Ləli ilə Kərəm Qarabatıb ədalətin sazində. Bunun yanıq kərəmdən olmaz da. Bunun yanıq kərəmi dünyaya səs salır. Onun bütün ifaları təkrarsızdır. Və onun haqqında çox şey bu dediyim bir misrada rəhmətli Qulu babadandır. Yəni bu onun haqqında yazıb. Arzum budur zirvələrə ucala düşməninə bac verməyə bacala. 7 oğulda Kələntər də Cəlala Güllatır ədalətin sazında. Ay Allah. Burada Aşıq Vəli özü canlı filmə çəkilib. Hani Aşıq Vəli? Buyur bəy. Aşıq, Şəkər bəy bunun beşiğinin başında sənə nə çaldırardı? Yanıq Kərəm bəy. Çal Aşıq. Ağa bəy havasıdır. Çal. Yeddi oğulda Aşıq Vəli obrazında. Aşıq Cəmal, onu bilirik, amma belə bir şey eşitmişdim ki, bu Ədalət Nəsibovun hələ sağıkən bu büstü qoyublar. Belə bəli, bir şey varmı? Bəli, bəli, bəli. Bunun bir də etnograf alim, növbəti riyadda da onu da göstərəcəm, Teymur Bunyatov.
Hal-hazırda Temir babası. Sağ iken bu büstü koyulur. Bəli, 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 sağ iken. Her adam onu kazanmıyor. Nəsib olmur, Molla Vəli Vidadi. Ha? Ay, adları. Baxın, elə bir yol, görün necə gözəl, duruşa baxın. Bunlar həm də quda olublar. Ha, ona görə yaxınlaşırsan müəllim. Quda olublar, he bunlar? Bunların değişmeleri de var. Ya çok okumuşuk değişmeleri. Yani. Bu heykelleri burada da gruplar yoksa? Bunlar ayrı ayrı yerlerdi. Sonra bu park, bu ansambul yarananda bile karşıda Mədəniyyət Sarayı'nın qabanda da böyük səmət vurğunda. Ne güzel fikirler. Birbirlerine elə bir ki hoş geldiniz. Şəhər birbirlerine el eləyib ve bu yetirmelere de bakıp fəxr eləyib. İnşallah o başa da gedəndə Səməd Vurğun görürəm, buradan Səməd Vurğun görürəm. Görür nə gözəl kompozisiya yaradılar. Kompozisiya çox gözəldir. Düşündürən kompozisiya. Hə, nə gözəl fikirlər. Düşündürən kompozisiyadır. Biz bu günlərim Aşıq Camoyun qonaqlarıyıq. Yəni tək biz yox əziz izləyicilər. Qazax mahalının, elinin bütün gözəlliklərini sizlər də bizimlə bərabər seyr edəcəksiniz. Təbii ki bizim Aşıq Camoyun sayəsində. Temir etnograf, alim, akademik Temir müəllim hal-hazırda yaşayır. Bizim yerimizin, obamızın, respublikamızın ən dəyərli ağsaqqallarından biridir. Görürsünüz, Temur Bünyadov. Yaşayır, yaşayır. Bu da gör necə akademikdir ki, sağlığında üstünü qoyublarsa, Allah ona can sağlığı versin. Aşıq. Təqribən neçə yaşı olardı onu etnografın? Hal-hazırda 90-a olmalıdır. İtalyanın milli qəhrəmanı. Qazağın Işıqlı kəndində boya başa çatmış əfsanəvi Serafimo Tahir İsayev İtaliyanın milli qəhrəmanı. Allah hamısına rəhmət eləsin. Necə gözəl igid oğullarımız olub. Və var. Doğrudan da var. Azərbaycanımız dahilər yetirir. İnanın, dahilər. Yetirməkdə də davam edir. Yo, fikirləşin. Fransanın milli, Azərbaycanın milli qəhrəmanı, İtaliyanın milli qəhrəmanı, başqa ölkə milli qəhrəmanı olmaq Azərbaycanı olaraq nə deməkdir? Fəxridir bəs necə? Bu təxminən 15-16 il, bəlkə də 20 il olar öldü. Mən gördüm, çox belə nəhəng adamdır, çox da sakit təbiətdir. Görüşmüsünüz, nədir mədə? Aa, o 9 may qələbə günündə həmişə gələrdi. Rayon rəhbəri dəvət ilə burada parad keçirərdi onlar. Bu da İbrahim Ağa Vəkilov, ilk topografiya generalı. Böyük Səməd Vurğun bu nəsildən də Vəkilovlar. Deyirəm ki, torpaqdandır, nədəndir bilmirəm, suyundandır bilmirəm, qidasındandır bilmirəm. Hər kəsin siması bir-birinə necə olur? Bir qardaşdırlar, hamısı bir-birinə bağlıdır. Fikir verirsiniz o simalar, o üzdəki fikirlər, baxışlar, necə oxşardır, elə deyir Şirzad müəllim. Elədir, elədir, Meyr baxalım. Mən də onu artıq görürəm, hiss edirəm. Siz deyəndən sonra ancaq. Çox maraqlıdır. 99-cu ildə Ədalət Nəsibovun 60 illiyində bu Borçalı Aşıqlar rəhbəridir, Dərviş Osman. O gəldi, bu Mədəniyyət Sarayında çıxış eləyib, dedi cəmaat, sizin yadınızda təxminən 66-cı ildə Qazaxdan pambığı götürdülər. Səbəb nə idi? Özü də cavab verdi, burada pambıq əkirlər şair piti. Çox maraqlısınız. Mədəniyyət Nazirinin Nəzərdən yoldaşıdır. Bəli, burada demək olar ki, yazmayan, yaratmayana deyirlər, nə yazsan da yazmışsan, qazaqlı döysən. Fikir verdiniz, pambıq əkirlər, amma şair bitir. Hələ 35-ci ildə Böyük Səməd Vurğun, 29 yaşında o şiir yadıma düşdü, orada deyir ki, şairlər vətənimizin tərəflər. Onda da rəsmiyyətdə 5-10 şair vardı. Elə bir rəhmətli bu günləri görür ki, bəli, büyük şair, indi dünyanın respublikamızın... Ay, salam, salam, çox sağ ol, gedəyim, ay Allah. Gəl, görürüm səni döpüm. Necə, adınız nədir? Mənim adım Bəxtiyar. Nəsən? Naid. Naid. Çox gözəl, burada dincəlirsiniz. Bəli. Çiçək üçün təşəkkür edirəm sizlərə. Neçə yaşın var? 11. Və sənin? Mənim də. Necə oxuyursunuz? Yaxşı, yaxşı. Atavıza deməyəcəm, şiir yazırsınız. Şiir yazmırıq, amma bildik. Nə gözəl. Hərəviz bir bənd şiir deyə bilərsiniz. İkimiz bir deyə bilərik. Deyin. Deyin. Daha yaxşı. Gəl, yaxına gəl, görüm, gəlin, görüm yaxınımıza.
El bilir ki sen benimsen, yurdum yubam, məskənimsən. Ardılar mı könül canından, Azərbaycan, Azərbaycan. Sağ ol. Ne güzel, ne güzel. Allah sizi olsun. Allah sizi ata analı salamlar diyeyim. Uşaqların diqqətini görürsünüz Şirzad müəllim. Deyirəm ki, Aşıq ustadım. Doğrudan sizin bu uşaqları necə onların qonaqpərvər olduğunu gördüm. Onların necə sevinclə bu çiçəyi mənə, bu çiçəy mənim üçün bilirsiniz necə oldu? Ən böyük mükafat və hədiyyə oldu Qazaq elindən mənə. Bunu Şirzad müəllim, mən bəli bir baxın da. Bəh bəh. Qazaq elində dedi axı, nə əkirsən, orada şair bitir, amma çiçəklərin də qoxusu gördüyünüzə gözəldir. Gözəlliklər hər kəsin bir arzusu, ümidi var yana. Onlar da körpü uşaqlardır da, yəqin ki böyüyəndə hansısa bir ya yazar olacaq, ya aşıq olacaq. Torpaq yetirir. Bəli, ya, baxam, torpaq bəli, doğrudan yetirir. Ya şair olacaq, torpaq doğrudan yetirir. Aşıq, bu parka tez-tez gəlirsiniz mi? Mən demək olar günü birinci yarısı burada oluram. Yəni burada eldobadır, musiqiçilər də bu bağa yığılır. Elə bir qayda olaraq həmməşə gəlirəm. Az. Biraz bu son vaxtlar zəif idi, şükür o da daha yavaş yavaş xəstəliklər azalır. Bu da bizim ilk pedagoji elmlər doktoru Əhməd Seyidov. Bu bizim hörmətli deputatımız, Avropa Şurasında deputat nümayəndə heyətinin sədri Səməd Seyidovun babasıdır. Mərhəbə xanım, şöyle deyirəm ki, yəni doğrudan tarix olmalıdır, doğum tarixinə. Mütləq, mütləq olmalıdır, bəli. Mən belə düşünürəm ki, yəqin ki, növbəti gəlişimizdə biz o tarixləri görəcəyik. Yer də var, aşıq siz də deyə bilərsiniz, incəsənət xadimi kimi deyə bilərsiniz. Yəni ki, tarixi də qoymalıdırlar. Bəli, bəli, hər kəsin... Baxın, heç bir büstə tarix yoxdur. Tarix yoxdur. Olar, olar, salam mələkim. Salamlar olsun. Salam, hər vaxtınız xeyir. Necəsiz? Necə dincəlirsiniz? Özünüzü bir təqdim edin. Musul, Qasım, Mahdum Qasımdır. Siz? Raquf. Və siz? Ədalət. Hər gün gəlirsiniz bu parka? Gündə gəlir, burada dururuq, gedir yaxşam göyə. Dincəlirsiniz də, Allah canınızı sağ eləsin. Sağ təşəkkür eləyirik. Evdəkilər sizi axtaranda burada tapmalılar da yəqin ki, eləmi? Gəlib bir ev buraya çıxdığımızda. Allah sizləri qorusun. Mən necə maraqlıdırlar. Belə qədər bunların mandatı. Haa, 12 yerə qədər, hə? Sağ olun. Bilirsiniz də xanımlar, bugün istehsalı artırmaq lazımdır. Çünki Qarabağ futbol komandası Avroliqada oynayacaq. Azərkeşlərə çoxlu Qarabağ tumları çatdırmaq lazımdır. Mehriban, biz də bu Qarabağ tumlarından götürək ki, evdə Qarabağ tumlarının dadı ilə Qarabağ futbol komandamızı seyr edək. Bu laf əla oldu. Qarabağ futbol komandasına Qarabağ günə baxan tumların dadı ilə baxarsınız. Çox sağ olun. Əla ötümə, Jaime Romero, Romero, Çiladik səyvəlir, Jaime Romero, zərbə və gol! Gördün Mehriban, nə qədər ki Qarabağ günə baxan bunları çox olsa, o qədər də Qarabağ futbol klubu gol vuracaq. Gəstədilmişdir. Qarabağ qalib gəldi. Qarabağ torpaqlarımız işğaldan azad olundu. Qarabağ günə baxan bunları xoşanlar yaşadı. Qarabağ, Azərbaycan! Xalq şairi, yazışımız, xalq yazışımız. Xalq yazışımız Mehdi Hüseyin. Mehdi Hüseyin. Allah sənə rəhmət edəsin, ay Mehdi Hüseyin. Doğrudan, mən deyəndən sonra verib, oxşarlıq var ya, hamı da oxşarlıq var. Fikir verirsiniz də o sim, o cizgilər, o baxışlar, o necə deyərlər, müdrüklük var ya, sanki hər kəsin baxışında. Yəni, büt olmağına baxmayaraq biz o müdrüklüyü elə bir canlı görürük. Mehriban xanım, pullarımızı axtarsaq, heç tapa bilməzdik, xoş təsadüf. Üçü də bir-birindən gözəl insanlar. Salam, salam. Həmməşətsiz gəlirəm. Çox sağ olun. Xoş gəlirsiniz. Siz alqış deyirik, xoş gəlirsiniz. Öz də bizim... Hacı müəllim, pəhlivan Yusuf. Çox gözəl. O, pəhlivanımız da var. İstər aparatçılar. Yaxın gəlin, yaxın gəlin. İstər onların bütün kollektivi, bu yolumuz verilişi çox gözəl verilişdir və bizi qani eləyir. Bir baxan kimi
o dinleyen kimi Allah canınızı sağ eləsin ki cemaat istirahat eləyir, dincəlir o verilişə baxanda. Biz Mehriban xanım, Ramiz müəllimi biz çoxdan tanıyırıq. Yaxşı güləşçi olub. Hələ indi də mən eşitmişəm ki zaldan çıxmır. Yaxşı şagirdləri var. Bəli, bəli. Dünya səviyyəsində şagirdləri var. Ramiz müəllimi biz çoxdan tanıyırıq. Məsələn Yusif müəllimi də tanıyırıq. Özdəki Yuska deyərlər. Ştangiz Yuska deyərlər. Onu da tanıyırıq. Allah bizim idmançılar can sağlığı versin. Amma müəllim yaman sakitdir ya. Həmkarımızsın. O da qoy bir yanında durum da həmkarımı qoy yaxşı-yaxşı görsünlər. Mənim həmkarım. Çox xoş gəlirsiniz. Sizin gəlişiniz bizi sevindirir. Verilişinizə həmişə maraqla baxırıq, dinləyirik. Allah sizlərin canını sağ eləsin ki, sizdən gələcəkdə daha yaxşı verilişlər görəcək. Çox sağ olun. Bilirsiniz, biz gəlmişik bu bizim ustadımız Aşıq Camanın qonaqları. Amma 10 gündə onun gözünü yolda qoymuş. Ona can qurban. O bizim elə o bir yola verir. Ona can qurban. Şənliklərdə iştirak edir. Cəmadın xeyrində, onun sonra ad günlərində gözəl sənətkardır. Aqsaqqal saqqalla dedi, gələk sözün aqsaqqal ola. Belə insan yoxdur. Ona söhbət o, özü də qazanın da abad saçmağına baxırsınız da. Rəcəb, deməli İlham Əliyev cənabları elə bir adam təyin edib ki, burə. Mən istəyərəm ki, o insan buradan pensiyaya girsin. Mən haqqına qazan. Rəcəb müəllif, özü yoxdur burada, özü yoxdur Allah'a burada. Mən haqqı basan varam. Rəcəb müəllim kimi insan. Yaxşı rəhbərdir. Ancaq quruculuq işinə. Bu da belə insan. Halal olsun. Bəs özünüzdən deməlisiniz. Maşallah neçə yaşınız var? Mənim 72 yaşım var. Oy, ay maşallah. Allah maşallah. Vallahi indi maşallah deməz Nəhman yaşayıbsan. Özünüz baxırsınız da elə bir Parisli. Bax, belə döyüldü, belə döyüldü. Gör nələrdi özünüzlə gör. Elə bir Şirzad müəllim, sağ olun. Sağ olun, təşəkkür edirik, sağ olun. Çox xoş oldu, çox xoş oldu. Və nəhayət. Azərbaycan yazarlarının nənəsi, ilk qadın xalq şairəsi Mirvarid nənə Dilbazi. Bəli, Mirvarid Dilbazi. Səməd oğlum, Qazax eli. Haçan Qazax eli deyilib, Səmədurğun adı çəkilib. Səmədurğun deyəndə Qazax eli yada düşüb. Baxıram Səmədurğun heykəlinə, aşıq. Deyirəm, Allah ona rəhmət eləsin. Özündən sonra da iki nəhəng yazar qoydu. Vaqif Səmədoğlu, Yusif Səmədoğlu. Doğrudan torpaq yetirir, vallaha. Sizə təşəkkür edirik. Bu gözəl məkana bizi gətirdiniz. Nəinki bizi, dünyada olan soydaşlarımızı, yəni onlar da bizdən bərabər gəldilər, bax ziyarət elədilər. Bu tərkibdə də bir nəfər milli qəhrəmana bərabər bir oğlan var. Haradadır o? Bax. Bəlkə yaxınlaşaq? Yaxınlaşaq. Salam əleyküm. Salam. Hər vaxtınız xeyir olsun. Nəfərsiz, necəsiz, yaxşı olun həmişə. Salam. Vəsgər doktor, Knyaz Solmaz bacının böyük qardaşı. Valeh müəllim, bu da Bəxtiyar Sayıb. Salam, bir yaxın gəlin, niyə qaçırsınız? Çox döyüşən qardaş olur, yaxşı qardaşdır. Təhlib eləyərdim, bunlar da görürsün. Necəsiz? Sağ olun, sağ olun. Xoş gəlirsiniz Qazağa. Çox sağ olun. Sağ olun. Biz də çox sevindik. Biz bugünlərim sizin Qazaq elinin bir həftəlik qonağıyıq. Biz Aşıq Camoyun qonağıyıq, onun dəvəti ilə gəlmişik. Və çox sevinirik ki, belə bir insanları görürük, sizləri görürük. Və sizin simanızda biz dünyamızı, dünya azərbaycanlılarımızı görürük. Yəni, çox sağ olun. Bugün bizi izləyən bütün dünyada olan azərbaycanlılar da bəlkə sizlər üçün çox darıxıb. Odur ki, bizim borcumuzdur. Biz sizləri belə kamera vasitəsilə alaq lentə və qoy onlar da hər biri darıxmasınlar. Dünyadan görsünlər, elə özlərini burada hiss eləsinlər. Çox sağ olun. Qazaq eli qərbin qapısıdır. Köhnə Qazaq diyarıdır. Xoş gəlirsiniz. Bura şairlər, aşıqlar diyarıdır. Aşıq Camoy bizim elimizin ustad aşığıdır. Aşıqlar birinin sədridir. Aqsaqqalımızdır. Allah köməyiniz olsun. Qulluğumuzda hər dəqiqə hazır ol, hazırıq. Birinci müharibədə, birinci Qarabağma. Qazağı belə oğlanlar qorudu. Bizim... Aşıq, eşitmişik, yabayla, baltayla, bıçaqla saxlamışsınız bu torpağı. Bəli, Allah Qazaq əhlinə dəyməsin. Bəli, Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Amin. Allah var eləsin Azərbaycan xalqını, Azərbaycanımızı, bəli. Azərbaycan dövlətimizi. Yaxşı ki, sizlər varsınız. Biz bu gözəlliyə görə, bugünkü yaşayışımıza görə, bugün kənddə bir şahidlik orada demişəm. Ən birinci şəhidlərimizə
sonra qazilərimizə, hərbiçilərimizə borçluyuq. Allah ordumuzu qorusun. Can verdi. Qazilərimiz qan verdi. Allah o yaralıları da tezliklə sağaltsın. Ali baş komandanımız da Allah var eləsin, qorusun. Bəli, onun sayəsində, dəmir yumruq sayəsində Azərbaycan yenilməzdir. Deyirəm Şirzad müəllim, görün Qazaq əhli, Qazaq mahalı nə qədər, neçə-neçə mütəfəkkirlər, alimlər, yazarlar, ədiblər, görkəmli şəxslər getirir, saymaqla da qutarmır. Mehriban xanım, bunun da bir səbəbi var. Mən elə başa düşürəm ki, o Gürcüstandan ki, qori seminariyasının Azərbaycan sektoru Qazaxa köçülüb. Məhz bundan sonra alimlər, yazıçılar daha çox yetişib. Mənə gəlir ki, Aşıq da təsdiq edə bilər bunu. Bəli, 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 bəli. O indi gedək yaxınlıqda da onu da sizə göstərim. Qori seminariyasına. Çox yaxşı olardı, oranı da ziyarət edək. Çox gözəl, çox gözəl olardı. Gedək. Bilirsiniz də xanımlar, bugün istehsalı artırmaq lazımdır. Çünki Qarabağ futbol komandası Avroliqada oynayacaq. Azərkeşlərə çoxlu Qarabağ tumları çatdırmaq lazımdır. Mehriban, biz də bu Qarabağ tumlarından götürək ki, evdə Qarabağ tumların dadı ilə Qarabağ futbol komandamızı seyr eləyək. Bu laf əla oldu. Qarabağ futbol komandasına Qarabağ günə baxan tumların dadı ilə baxar. Çox sağ olun. Əla ötünə, Jaime Romero, Romero, Çiladnik səyvədir, Jaime Romero, zərbə və gol! Gördün Mehriban, nə qədər ki Qarabağ günə baxan kumları çox olsa, o qədər də Qarabağ futbol klubu gol vuracaq. Dəstənilmişdir. Qarabağ qalib gəldi. Qarabağ torbaqlarımız işğaldan azad olundu. Qarabağ günə baxan kumları xoşanlar yaşadı. Qarabağ, Azərbaycan! Nəhayət, Şirzad müəllim, çox arzuladığımız qori seminariyasının qarşısındayıq. Deməli, tikilib 1918-ci il illərdə burada yerləşən və fəaliyyət göstərmişdir. 59-a qədər fəaliyyət göstərib. Bu Qazaq müəllimlər seminariyası bu qoridə yerləşib. Daha doğrusu bu şöbə. Sonra bunu Fürüddün Köçərli... Azərbaycan sektoru deyirlər. Bəli, Azərbaycan şöbəsi. Bunu Fürüddün Köçərli Şuşu aparmaq məqsədi vardı. O da buraya gələndə görür ki, çətinlik aparmaq. Sonra burada ağayı çağırıb ki, buralarda bir otaq təşkil edin. Onda bunun hərraca qoyula, bu da bir bəyin olub. Deyib, bunu mən satıram. Onda Məşəd İbrahim adlı bir kişi köçələrdən Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Onu qızıl pula alıb, proyə seminariya hədiyə eləyib. İlk dəfə Azərbaycanda müəllimlər seminariyası burada olub. Və bugün diyar və diyar gəzsən Azərbaycan rayonlarının mütləq orada bir Qazaxlının törəməsi var. Çünki burada müəllimlər öyrənib Azərbaycana. Çox gözəl. Nə gözəl. Deyirəm, Mehriban xanım, bu divarın arxasında neçə bizim o məşhur şairlərimiz, yazıçılarımız, ədiblərimiz, mütəfəkkirlərimiz. Mehdi Hüseyin, Səməd Vurğun, İsmail Şükrət. Onların saymaqla qurtarmaq olur. Xalalarım, hamısı bu ikiliyi qurtarıb. Bu seminari məhz yetirib onları. Yəni deyirəm ki, bu nə qədər görüb, burada mütəfəkkirlər yetişib. Aşıqdakı öz sazı ilə, sözü ilə neçə bəy, neçə gəlin evləndirib. Bəli, bəli, görürsünüz. Görün müqayisəyə baxın. Çox gözəl. İndi səhərdən ardıcılıqla mağazan gəlir, uşaqların anası bizi gözdür. Gedə bir çaydan zaddan içək, sonra gözəl yerləri davam eləməkdir. Əziz izləyicilər. Xatirə xanım, gəlirik. Gəlirik və nəzərinizə çatdıraq ki, bizi izləyən dəyərli izləyicilərimiz, siz bizim yolumuz verilişinə tərtər istehsalı olan Qarabağ günəbaxan tımlarının sponsorluğu ilə baxırsınız.
Vagif Qarabağ apardı fəna. Didadi elindən düşmədi uzaq. Osman Sarıvəli yanan bir çıraq, Mehdi Hüseynin hər sözü haqdı, mənim səcdəgahım, qibləm, Qazaqdı. Bir cüt qara gözdən alıb duyğunu, dolaşdı Məcnun tək eşqin yorğunu, ellərdən xəbər al Səməd vurğunu, şeirlə bir dünya qurdu, yarattı, mənim səcdəgahım, qibləm, Qazaqdı. Sözlə qabaqladı zamanı, vaxtı. Yaşadı bir insan ömrünü haqlı. Kişiliyi rəmzidir İsmail Şıxlı. Adı bu torpağa arxa dayaqdır. Mənim səcdəgahım, qibləm, Qazaqdır. Qadındır ürəkdən candan yanası, Mirvarid Dilbazi elin anası, birindən düşməzdi xeyir duası, Laylam bayatımdır, isti qucaqdır, mənim səcdəgahım, qibləm, Qazaqdır. Saxlar sirri səsi yoldan ötəni, sənətkar yetirir sazın vətəni, aşıq ədalətin yanıq kərəmi, sevən ürəkləri odlara yaxdı, mənim səcdəgahım, qibləm, Qazaqdır.